Bugün növbəti proses demək olar tam baş tutmadı. Baş tutmamasının səbəbi baba Süleymanın səhhətində olan problemlərin baş qaldırması idi və baba Süleymanın panikadağı baş verdi və nəticədə məhkəmə prosesi gələn həftə təxirə saldı. Ümumiyyətlə bu prosesdə hansı? Hal-hazırda şahidlərin dindirilməsi mərhələsidir, bəli. İndi necədir? Baba Süleymanın vəziyyəti necədir? Hal-hazırda biz təcili yardıma zəng etmişik və baba Süleymanlı məhkəmənin həyətindədir və təcili yardımın gəlməsini gözləyirik. Zübeydə xanım, siz baba Süleymanın hüquqlarını müdafiə edirsiniz. Biz bir yerdə. İndi vəziyyəti necədir? İndi vəziyyəti necədir və bunun nə səbəbdən bu haladır? Baba biz əvvəlcədən də bilirik ki, dəfələrlə mediada məlumat getmişdi ki, babanın vəziyyəti yaxşı deyil, onun panik atakı var və tez-tez tutur, hətta istintaq təcrübəsi saxlanandı. Gün ərzində 6-7 dəfə belə qıc olmaları olurdu. İndi məhkəmədə elə məhkəmə gedə-gedə qıc olması yarandı. Və indi təcrüb tibbi yardım çağırmışıq. İndi yoldadır, yəqin gəlir. Babanı da çöldə otuzdurublar. Biraz özünə gəlmişdir, rəngi tamam qaçıb, titrəməsi başlayıb. İndi oturub çöldə. İçəriyə heç girə bilmir. Çünki qapalı yerlərdə də daha çox sürətli olur onda. Digər təqsirləndirilən şəxslərin sözünə görə, yəni şahidin ifadəsi onun bu hala düşməsinə ola bilər, çünki vəziyyəti biraz yaxşı deyil deyəndə söhbət eləmədi. Əslində, özü də bilmir onun səbəbi nədir bu panik atakı. Dəfələrlə həkimə falan müraciət edib, ona konkret bir səbəb göstərməyiblər. Vəziyyətin ağırlaşdırmasının əsas nəticəsi oldu ki, bir Xətai rayonunun polis nəfəri gəldi, yalandan şahidliyə elədi və bildirdi ki, güya biz Milli Məclisin lap aşağı pləkanlarında Asif Yusifli, mən, baba, İsmail, Ramid dayanmışıq, bu da bizim yanımızda dayanıb və oradan məhkəmənin, Milli Məclisin qapısının sındırılıb içəri girməyin görülür. Biz də dedik, mümkündür bu görünmək, oradan Milli Məclisin qapıları görünmür. Digər şəxslərdən sonra, bəli, bəli, axıcı biz məhkəmədə valla, yenə deyirəm, mən hələ ki mənə qarşı görməmişəm, haqqızlıq görməmişəm, ancaq mənim padelniklərimə qarşı müşahidə edirəm. Məsəl üçün, Asif Yusufilin adı çəkilir. Mənimlə tutulan şəxslərdən biri də o. Yəni, mən onların üzvü deyiləm düzdür, amma qıraqdan haqsızlıq olanda biz də görürük də. Yəni, bu 50 min nəfərin içində soruşurlar, bunların içindən kimi tanıyırsan, deyir Asif Yusufilin. 50 min adam var orada, olab tanıyırsan, hə? Bunun fərqi nədir? Tanımaq bunun burada nəyəsə dəyişir, bunun nəyəsə eləməyinin sübutu lazımdır ortada. Tanımaq nəyəsə dəyişmir axı. Yəni, mənim də özümün burada iştirakım olmayıb bu cinayət işində. Ümumiyyətlə, yəni, o mitingdə ki, mən iştirak eləmişəm dövlətə, prezidentə dəstək vermək üçün. Heç bir günahım olmadığı halda həbs eləyiblər, bir neçə müddət içəridə yatızırıblar, çıxardıblar qandalla bayra indi hazırda məni. Uzun dərəcəli olmasın, qısa deyəcəm. Bu mənə həm psixi təsir eləyir, həm maddi, mənəvi, nə qədər zərərlər vurub mənə. Heç bir günahım yoxdur, qandal ayağındadır, bilmirəm elə işin uzunluğu nə qədər çəkəcək. Heç bir də günahım yoxdur, Allah şahid ki, yəni doğrudan heç eləməmişəm, amma mən dəstək verməyə çıxmışam. Videolarda da var ki, prezidentimə dəstək eləyirəm, ölkəmə dəstək eləyirəm. Bu, onun da əvvəzi bu olmalıdır. Bunlar özləri, mən başım çıxmır ki, potensial üsyankar bir kütlə yetişdirmək istəyirlər. Mənim heç bir üsyanım olmadığı halda, niyə məni dövlətimdən üzvə qoyurlar, niyə dövlətimdən qarşı-qarşıya qoyurlar məni? Mən də gedim üzv olum bu müxalif partiyalara. Bunlar özləri məni məcbur eləyir axı. Mən çıxmışam canına prezidentimə dəstək verməyə ki, mən sənə dəstək verirəm, bunlar mənə tuturlar. Deməli, bunlar özləri istəyir ki, mən dövlətimdən düşmən olum. Başqa etsinə. Yəni, bu yaşımda mənim 21 yaşım, 22 yaşım var, gəncəm, tutub mənə basırlar içəri, ayağıma qandal taxıb buraxırlar bari. Olmur axı belə. Davam etdiririk. Baba Süleyman, şükür ki, yaxşıdır. Artıq özü çıxıb, özü məlumat versin. Yavaş vermişdir. Ha, burada həyətdə. Biz nə bilirsiniz, məndə 2018-ci ildən bu tərəfə panik atak var. Yəni panik atak xəstəliyinin daşıyıcısıyam. Qapalı yerlərdə, isti yerlərdə və stres olan vəziyyətlərdən uzaq olmalıyam. Yəni tamamilə uzaq olmalıyam. Çünki artıq məndə panik atakdan keçib artıq panik pozulmaya doğru gedir həkimlərin sözlərinə görə. İndi də məhkəmədə Kürdəxanında bilirdiniz, yəqin ki, o barədə deməyim. Kürdəxanında baş verənləri bilirsiniz, mənim barəmdə nə olduğunu. İndi də məhkəmə zalında şahidlər gəldi, polis işçiləri. Belə deyim də, çox şərəfsizcəsinə ifadə verirlər, insanların üzünə dururlar. Yəni, olmayan şeylərə danışırlar və öz dediklərinin də üstünə dururlar. Müdafiəçilərimiz də
vəsatət verirlər, nə qədər vəsatət verirlər, hamısı ləğv olunur. Hətta şahid ifadələrinin yerində yoxlanılması, şahidlərin verdiyi ifadələrin yerində yoxlanılması vəsatə qaldırdılar. Məhkəmə onu ləğv elədi, imtina etdi, yoxlanılmadı. Və onların danışığından yəni, insan təbii ki, stres keçirdi. Mən də xəstə olduğuma görə vəziyyətim pisləşdi, yenə panika düşdüm orada, panik atak keçirdim. Həkim müdaxiləsinə ehtiyac yarandı, təzili tibbi yardım çağırdılar, bayraq çıxardım, biraz su falan. Yaxşı, yaxşıyam indi, düzəlmişəm, artıq yavaş-yavaş özümə gəlirəm. Məhkəmə də təxirə salındı. Müəyyən deyə bilmədim, aynı səsinə qədər bir həftədən sonra təxirə salındı. Məhkəmə haqqında vəkillər və digər şəxslər də məlumat verir. Hal-hazırda. Məhkəmə yəni baş verən baba Süleymanlı ilə bağlı, yəni o panikopat ilə bağlı gələn həftənin ikinci gününə, ayın 4-ünə saat 10-un yarısına təxirə düşdü. Şahidlər dilləndirilir. Əslində heç kimi tanımırlar yenə, həmişəki kimi. Və sadəcə olaraq bir nəfər deyir ki, mən Asif Yusufilini gördüm orada. Və onu deyirəm, görməyiz, nəyisə dəyişir. Nə deyir orada? Deyir ki, gördüm də, YouTube-dan baxdım. Eyni şablon ifadələrdir. Sadəcə olaraq biz əvvəlcədən deyirik ki, bir prosedur, bir qaydadır da, formal olaraq bu məhkəmə davam edir. Və gələn həftən ayın 4-ü ikinci günə saat 10-un yarısına kimi təxirə düşdü. Ayrı bir nəsə maraqlı nə istəyirsə deyə bilərik. Təşəkkürlər. Deməli, bu qrup, yəni bildiyimiz kimi Qarabağ məhbusları adı ilə şərti adına böldüyümüz məhkəmə prosesində 37 nəfər təqsirləndirilən şəxslər var. Onlar 3 qrupa bölünüb. Sabahi rayon məhkəməsinin hakimləri Ağamalı Qafarov, Azər Tağıyev və Ülviyyə Şükürovanın sədirliyi ilə keçən prosesdir. Bu qrup şərti olaraq 3-cü qrupdur. Ülviyyə Şükürovanın sədirliyi ilə keçən qrupdur. Burada AXCP üzvləri Ceyhun Novruzov, İsmail Həsənov, Telman Seyfullayev, Baba Süleymanov, Gündüz Mirzəyev, Məhəbbət Nağıyevin təqsirləndirən şəxsimi cəlb edilib və ondan da əlavə 6 nəfər. Hal-hazırda bu prosesdə 2 nəfər şahid dindirilib və Baba Süleymanovun səhhəti ilə bağlı proses təxirə salınıb. Növbəti həftənin ikinci günü, yəni ayın 4-ü, 4 may ikinci gün bu qrupun prosesi baş verəcək. Lakin növbəti proses sabah birinci qrupun prosesi olacaq. Məmməd İbrahim, Ayaz Məhərrəmov, Bəxtiyar İmanov və Fuad Qəhrəmanlığının iştirak etdiyi AXCP rəhsət heyətinin üzvləri olan proses sabah davam etdiriləcək. Yəni, yenə də Apellyasiya Məhkəməsinin binasında bu qrupa Ağamalı Qafarov sədrlik edir. Növbəti 5-ci günü isə, yəni bu həftənin 5-ci günü isə faktiki 2-ci qrup, yəni Asif Yusuflinin Seymur Əhmədzadənin olduğu 2-ci qrupla bağlı proses olacaq. Növbəti proseslərdə də dinləyicilərimizə, izləyicilərimizə məlumat verəcəyik.